Mənim yəni deyirəm ki, götürüm stolunuzda neyse qoyum, deputat Azərbaycan üçün ne eləyir? Mən ümumiyyətlə xaricdə lobbyçiliyin güclənməsində əsas fəaliyyətimi göstərirəm. Bir neçə dəfə Erməni soyqırımının Knesset çıxarılmasına nail olmuşam. Elə vaxt olub ki, az qala qabul olunub. Mən onu məsələn çıxartmışam və bundan ötürü Erməni saytlarında təhqir olunmuşam. Yəni bir deputatın ona verilmiş səlahiyyətləri həddində doğma Azərbaycanım üçün, doğma Azərbaycan xalqı üçün mən canımla, qanımla Azərbaycana vurulan bir millət vəkiliyəm. Baxmayaraq övlədlərim xarici ölkələrdə yaşayır, amma mən Azərbaycanı heç vaxt tərk etməmişəm və tərk etmək fikrində də deyiləm. Yəni mənim bu imkanlarımın ümumi dairəsində neyi mümkün olubsa xalqım üçün mən eləmişəm. Avropa ölkələrində, Amerika Birləşmiş Ştatlarında, İsrail dövlətində, yəni Türkiyədə, yəni gücüm çatan qədər səlahiyyətlərim daxilində. O dedi ki, deputat nə eləməlidir? Azərbaycan üçün böyük bir stadion tikməli deyil ki. Və buna şükürlər olsun Azərbaycan dövləti elə bir dövlətdir ki, özü hər şey eləyə bilir.